İrana qarşı sanksiyaların ləğvi zəruridir. RTV-nin xəbərinə görə bunu Avropa İttifaqının ali nümayəndəsi Joseph Borrell, İranın xarici işlər naziri Hüseyin Əmir Abdullahiyanla telefon söhbətində bildirib. O deyib ki, nüvə danışıqlarının yekunlaşması təmsil etdiyi qurumun prioritetidir. Hüseyin Əmir Abdullahiyanın sözlərinə görə isə rəsmi Tehran Beynəlxalq Atom Enerjisi Agentliyi ilə konstruktiv əməkdaşlığı davam etdirmək əzmindədir. İranlı nazir Qərbin İranın nüvə proqramı üzrə götürdüyü öhdəliklərə əməl edəcəyinə ümidvar olduğunu da sözlərinə əlavə edib.